Salam. İllərdir 27 ildir Azərbaycan xalqının başını aldatmaqla məşğul olan, insanlarımıza nağıl danışmaqla məşğul olan İlham Əliyev deməli bu gün özünə yeni bir sorğu keçirdirdi. Sözsüz ki öz çaqqal sürüsü arasında. Deməli sosial tədqiqatlar mərkəzi belə bir sorğu keçirdirdi. Güya Azərbaycan xalqı arasında belə bir sorğu keçirib. Sorğuya əsasən səs verənlərin 94% İlham Əliyevə güvənir, parlamentə 56% güvənir həmin sorğuya. Deməli 49% məhkəmələrə güvənir, nə bilim 30 neçə faiz icra, nə bilim nələrinə güvənir. İlham Əliyev, sənə bir dənə söz deyim. İndi bu gün də karantini uzatmışsan. Sən bilirsənmi bu gün İsveç şahzadəsi qərar verib ki, bir neçə gün müddətinə xəstəxanalarda İsveç şahzadəsi, təsəvvür edin, İsveçin başında duran şəxs, İsveçi idarə edən şəxs könüllü olaraq İsveç xəstəxanalarında insanlara, koronavirusa dəstək üçün insanlara yardım edəcək. Və sən İlham Əliyev neynədin? Camaatı dolamaqla, insanlarımızla məzələnməklə məşğulsan, şərəfsiz uğraş. 190 manat verirsən, onu da yalandan kəsib doğuruyorsunuz. Öz adınıza kartlar çıxardırsınız. Bölüşdürürsünüz, öz çaqqal sürü, oğru quldur dəstənin arasında paylaşırsınız o 190 manatı. Yazıq gözü yaşlı analar, xəstə övladlar, əlillər, qocalar, uğraşın belindən əmələ gələn şərəfsiz. Sən bunları görmürsən, İlham Əliyev, bu gün də yalandan karantini uzadırsan, deyirsən 200 min yox, 600 min nəfərə. Məzələnsən sən millətdən, hə, uğraş. Ay millət, bir papağımızı qoyub qabağımıza fikirləşəyində biraz da. Görürsünüz bu şərəfsiz arvadı fahişə millətlə məzələnir. Bir özümüzə hörmət eləyin da. Xalqı saymır, adam yerinə qoymur bu uğraş oğlu uğraş. Buna bir dur deməyən zamandır ya yox. Milləti azlıqdan sınağa çəkir bu şərəfsiz hakimiyyət. İnsanlarımız bir tikə çörək tapa bilmir. Hamını doldurublar evlərinə. Artıq indi yeni qərar qəbul ediblər. İnternet üzərindən yalnız onlayn şəkildə alış-veriş olacaq. Bazarlıq, yemək içmək alacaqsınız. Görürsünüzmü? Hamısı hakimiyyətin qorxusudur. Daxili qoşunlar töküblər ora meydanlara. Birdən xalq qarnını tutub meydanlara çıxar. İnsanları da doldurublar evinə. Ac, gic. İnsanlarımız başını itirib bilmir neynəsin. Bir özümüz özümüzə bir hörmət eləyən görəyim biz hansı ölkədə yaşayırıq? Bizi idarə eləyən kimlərdir? Biz bunu biz özümüzə özümüzə sual verdik mi ümumiyyətlə? Bu şərəfsiz hakimiyyətin sonunu vermək barədə bir düşündük mü? Bu hakimiyyətin son vermək barəsində. Xeyr, hamımız qarnımızı düşünməklə məşğuluq. Amma İlham Əliyev də burada məzələnir millətdən. Milyardları dağıdır ora. Maqsudu Azərbaycana gətirmək üçün şəxsi təyyarə, Ukrayna məhkəməsi, qondarma məhkəmə qurdu orada. Amma görürsünüzmü, xalqı adamı yerinə qoymurlar.